Kalan Eşriyatı, 3. Sinif Mentik, Beyin Gimnastikası kitabı, sayfa 48, sual 2. Sualımızda çiçek tesvir olunmuştur. Çiçeğin her bir leçeğinde müəyyən ədədlər verilmişdir. Biz ədədlərimizə ardıcıl şəkildə baxmamalıyıq. Çünki verilən leçeklərə çarpaz şəkildə yanaşmalıyıq. Yəni bu istiqamətdə yanaşmalıyıq. Və nəhayət bu istiqamətdə. Əvvəlcə 56 və 34 ədədlərinə baxmalıyıq. 56-dan 34 çıxsaq bərabərdir. 6 çıx 4, 2, 5 çıx 3, 2, 22 ədədini alırıq. Davam edirik. Görürük ki, 39 və 48 ədədlərinin qarşılıqları A və B şəklində verilmişdir. Ona görə də ardıcılığımızı 40 ədədi ilə davam edirik. 40 və 18 ədədləri qarşılaşdırıldığı üçün 40-dan 18 çıxırıq. Bərabərdir 10 çıx 8, 2, 3 çıx 1, 2, 22. Yəni bu o deməkdir ki, bir ədəddən digərini çıxdıqda 22 ədədini əldə edirik. Bizə 39 və 48 ədədləri verilmişdir. Onların qarşılığı olan ədədlər verilməmişdir. Yəni, bizim azalanlarımız məlum deyil. Biz 39-dan 22-ni çıxırıq. Çünki bilirik ki, hər ədəddən qarşısındakı ədədi çıxdıqda 22 alırıq. Ona görə də 22-ni çıxıb digər ədədi tapırıq. 39 çıx 22 bərabərdir. 9 çıx 2, 7. 3 çıx 2, 1, 10, 7. Yəni 39-un çarpazında B hərfi var. B hərfi 17-yə bərabərdir. İndi A-nı tapmaq üçün 48 ədədindən, yəni A-nın qarşısındakı çaprazındakı ədəddən, çarpazındakı ədəddən 22-ni çıxırıq. 8 çıx 2 6, 4 çıx 2 2, 26. A da 26-ya bərabərdir. Bizdən soruşulan A çıx B fərqidir. 26-dan 17-ni çıxırıq. 26 çıx 17 bərabərdir 9-a. Doğru cavab, yəni sual bərabərdir 9-a. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.